Hörmətli izləyicilər, kupsalı, həyətinə avtomobil daxil olan, qazı suyu işığı çəkilmiş, çiçək kimi özümü təmizləmişəm, Xandar əminə kimi. Papağı başında, külüngü əlində. Süpürcəm əlimdə, kameramda Xandar əmidə. Kombi xətləri çəkilib, qaz su işığı var, masazırda 6 nömrəli məktəbin yanında qup-quru yerdədir. Sizləmisi də var, gələrsiz Allahın köməyini göstərərəm. Kürsülü, telefon da verilir üstündə. Hörmətli izləyicilərimiz, iki otağın qiyməti 45-50 arası olub. Mən sizlər razıyam, bahadır. 45 min manata hörmətli izləyicilər. 3 otaq axtaranlar üçün əla təklifdir. Sağacdan işıq sönülücü, sönülücü onu biraz qaranlıq görsənə bilər, amma bütün otaqlara pəncərə üçün. Deməli, proyekt belədir. Burada yerləşir mətbəx studiya. Baş hissədə yerləşir mətbəx, burada qonaq otağı kimi nəzərdə tutulub. Bütün kommunal xətlərdə çəkilib. Kanalizasiyası, suyudur, qazıdır, nə bilim, işığıdır, kanalizasiya, mərkəzi kanalizasiya, kombi xətləri çəkilib. Hörmətli izləyicilərimiz, qiymətin ucuz olmağı sizi qorxutmasın. Ustalığınızla gəlin. Evdə heç bir problem yoxdur. Hətta orta divarların üstü ilə kəmər atılıb, üstündə karkas betonu, altının fundamenti, üstü paket krişadır. Yəni, tikinti standartlarına uyğun. Çox nüfol da sıx şəkildir. Koridor sistemidir, bəli. Burada bir yataq otağı, orada da yerləşir daha bir yataq otağı. İki yataq otağı, qonaq otağı və mətbəx studiyadır demək. Burada da hamamıdır, bütün aksesuarlarla bir yerdə. Hörmətli izləyicilərimiz, qeyd edim ki, evin üstündə ehtiyat su çənə qədər var, sənəd kupçadır, alqı-satqı üstün batıb, notarial qaydada apıb, 45 min manatdır, qəşəng indirim var Allahın köməyinə. Masazırda, marşrutdan artıq 200 metr məsafədə. Sağ olun, salamat qalın.